Xalq artisti Naibi Allahverdiyeva səhhətində yaranan problemin səbəbini açıqlayıb. Biqaz xəbər verir ki, aktrisa xəstələnməsinin səbəbinin rol aldığı serialdan uzaqlaşdırılmaq olduğunu deyib. Bu haqda ATV Magazin onlarla proqramında danışan Allahverdiyeva indi sağaldığını söyləyib. Serialdan məni çıxartdılar. Heç bir günahım yox idi. Ona görə mənə təsir etdi. Mənə qarşı böyük hörmətsizlik oldu. 3-4 ay panik atak keçirdim. Aktrisanın rolunu əlindən almaq bilirsiniz nə deməkdir? Elə bil onun övladını əlindən alırsan. Bu haqda çox danışmaq istəmirəm. Yadıma düşəndə əsəbləşirəm. Mənim yola salınmağımda nə rejissorun, nə komandamın günahı var idi. Rejissor özü dedi ki, sizinlə gözəl çalışırdıq. Günahkar tam başqa adamlar idi. Gedib kiminsə çörəyinə bais olsan, Allah qabağına çıxaracaq. Naibə Allahverdiyeva yerli serialları tənqid edib. Hər yoldan keçən gətirib seriala çəkirlər. Ona görə də seriallarımız bu gündədir. Anonsa baxırsan ki, necə gözəldir. Amma seriala baxanda görürsən nə gündədir. Qeyd edək ki, Naibə Allahverdiyeva sonuncu dəfə Qız Atası serialında rol alıb və ekran işindən uzaqlaşdırılıb.